Salam dəyərli izləyicilər, Cəlilabaddan olan şəhid ailəsinin çəkdiyi bu görüntülərə baxın, ondan sonra mənim sizə çox vacib deyəcəklərim olacaq. İcra hakiminin şəhid ailəsinə verdiyi qurban pay. Qurd gəzir üstündə. Qurd deyil. Qurdlamış əti gətirib verib. O ne? Buna bak. Bax. Buna bak. Ay Allah, bu nədir? Hələ telefonda Ət göstərir. güvərib. İyi gelin iyi. Ben 4 günü 5 gün ne? Baxın, Cəlilabad rayon icra hakimiyyətinin göndərdiyi şəhid ailəsinə əti iylənib. İylə çürüyür bu ət. Baxın. Gəlir, Görüntüləri görürsünüz. Deməli, dəyərli izləyicilər, Cəlilabad İcra Hakimiyyəti tərəfindən şəhid ailələrinə Qurban Bayramı münasibətilə ət payı göndərilib və sosial şəbəkələrdə yayılan videoda həmin ətin köhnə olduğu üçün artıq istifadəyə yaramadığı iddia edilir. Vətəndaşlar bildiriblər ki, ət göyərmiş və qurdlamış şəkildə göndərildiyi üçün kəskin qoxu hiss olunub və icra hakimiyyətinin də mövqeyi bundan ibarətdir ki, günah qəssabdadır. Həmçinin Qurban Bayramı münasibətilə Cəlilabad rayon icra hakimiyyəti tərəfindən 1800 şəhid, qazi və az təminatlı ailəyə qurban payı göndərilib. Lakin qəssab və ərazi üzrə nümayəndə tərəfindən məsuliyyətsizliyə yol verilib, isti hava olduğundan selofana yığılan və çatdırılma zamanı ləngiyən bayram payında problem yaranıb. İsti hava, isti vaxt. O günləri deyirdilər ha, Cəlilabadda sel gedir, leysandır. Bir neçə nəfərə çatacaq ət keyfiyyətini itirib. Problem dərhal aradan qaldırılıb, həmin qurban payları yenisi ilə əvəz olunub. Hə, gələk indi vacib məsələyə. Bax, dəyərli dostlar, dəyərli izləyicilər. Şəhid, qazi, müharibə iştirakçısı, veteranların yanındayıq deyən hörmətli izləyicilər. Mən hesab edirəm ki, ümumiyyətlə bu kimi məsələlərdə şəhid ailəsinin yanında olmaq çox önəmlidir. Yəni şəhid ailəsinin yanında olmaq hansısa anın mərasimində şəkil çəkdirib, ehsan yeyib, dağılışıb prim yığmaqdan ibarət deyil. Hə, gələk məsələyə. Adətən belə bir məsələ yayılmışdı ki, belə bir iddia ilə çıxış olunurdu ki, Cəlilabadda sel gedir, leysan gedir. İndi də ət məsələsi, ətin göyərməsi, ətin keyfiyyətini itirməsi Cəlilabadakı isti hava ilə əlaqələndirilir. İndi siz dəqiq qərar verin görək Cəlilabadda hava necədir. Gələk məsələnin digər tərəfinə, hörmətli Rafiq müəllim. Sizi salamlayıram buradan. Bu nəcib təşəbbüsə görə çox sağ olun deyirəm, amma çox maraqlıdır ki, bu boyda haqq hesabın içərisində qəssab günahkar çıxıb, hər halda əti qəssabdan alanda bir baxmaq da lazımdır. Hər kəs öz evinə ət alanda, yəni ona bir 10 dəfə baxır ki, buna mən pul verirəm. Burası da belə. Və bir daha dəyərli dostlar, hər kəsin, mən demirəm ki, kimsə tənqid eləsin. Tənqid hər kişinin başına, hər kişinin razmerinə deyil də, necə deyərlər, belə el dilində belə bir söz var. Tənqid eləmə. Mən demirəm sərt tənqid eləyin. Amma bu kimi məsələlərdə biraz belə deyək də, yəni heç olmasa öz mövqeyinizi ortaya qoyun. Yenə də təkrarən bir daha bildirirəm ki, yəni bu şəhid qazi yanındayam demək, gedib orada nə bilim şəkil çəkdirib ehsan yeməkdən ibarət deyil. Bir daha Cəlilabad İcra Hakimiyyətinə bu nəcib təşəbbüsünə görə təşəkkürümü bildirirəm, amma ümid edirəm ki, növbəti illərdə belə hallara yol verilməyəcək. Ümid edirəm ki, şəhidin qazinin yanındayıq deyənlər də bu məsələ ilə bağlı özlərində bir cəsarət tapıb ən azından bir kiçicik də olsa balaca, indi mənim boyda ola bilməz, amma kiçicik də olsa bir vətəndaş mövqeyi qoyacaqlar ortaya.